بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، وصلى الله وسلم وبارك على عبده ورسوله محمد وعلى آله وصحبه أجمعين، أما بعد. شيخ الإسلام ابن تيمية رحمه الله جور النذير buyurur ki وإن كمل خوف العبد من ربه لم يخف شيئا سواه. أجل قلوم Rəbbindən qorxusu kamil olarsa, Allahdan başqa heç kimdən qorxmaz. Yəni, o qul Allahdan başqa heç kimdən qorxmayacaq. Allah təbarəkə və tealə buyurur, Əl-ləzinə yubəlliğunə risalətillə və yaxşavnəhu və lə yaxşavnə əhədən illəllah. Onlar ki, Allahın risalətini təbliğ edirlər, onlar Allahdan qorxurlar. Allahdan başqasından qorxmurlar. İbn Teymiyyə rahimehullah buyurur ki, "Və izə naqasa xawfuhu", əgər Allahdan qorxusu, qulun Allahdan qorxusu naqis olarsa, xafa minəl məxluq. Və beləliklə məxluqdan qorxacaq insan. Yəni İbn Teymiyyə rahimehullah demək istəyir ki, qulun Allaha olan qorxusu kamil olarsa, Allahdan başqa heç kimdən qorxmayacaq o insan. Heç kimdən. Yox, əgər naqis olarsa, o qul məxluqatdan qorxacaq artıq. Və bu məsələ çox mühümdür, yəni insan, mömin bu məsələyə diqqət etməlidir.